İki Erməni-Azərbaycan ərazisində keçib. Bununla bağlı Ermənistan və Rusiya birgə əməliyyata başlayıb. Sentyabrın 18-də saat 21:00 radələrində iki erməni vətəndaşı Azərbaycan ərazisində keçib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Ermənistanın Hraparak nəşri yazıb. Hər iki Ermənistan vətəndaşının Kotayk vilayətinin Kasax kəndindən olduğu bildirilir. Onların Yoruz-Qafan yolunda göründüyü də qeyd olunub. İtkin düşən Ermənistan vətəndaşlarının tapılması üçün Ermənistan Milli Təhlükəsizlik Xidməti və Rusiya Federal Təhlükəsizlik Xidmətinin birgə qüvvələr tərəfindən əməliyyata başlanılıb.